Azərbaycan şəxsiyyətinə salam. Arayik Arutyunyanın Moskva səfəri təbii ki, diqqət mərkəzindədir. Və məhz Azərbaycan ictimaiyyətinin hiddətinə və bəlkə də mən deyərdim qəzəbinə səbəb olan bu səfərin arxasında məqamlar var. Bəlli məsələdir ki, məhz Arayik Arutyunyanın Moskvaya səfər etməsinin elə Qarabağla bağlı olan müəyyən düyünləri var ki, burada həm də bizi bir tərəfdən qıcıqlandırırlar, digər bir tərəfdən özlərini sanki çox rahat hiss edirlər. Amma bütün bunların arxasında hansı məqamlar dayanır və Azərbaycanın bu istiqamətdə ata biləcəyi addımlar da məndə belə təəssürat yaranır ki, özünü çox gözlətməz. Hər bir halda, Azərbaycan ictimaiyyətinin nümayəndələri bununla bağlı Rusiya səfirliyinə müraciət ünvanlayıb və müraciətdə bir sıra suallar var ki, o sualların cavablarını biz almaq istəyirik. Bu istər İskəndər M raketi ilə bağlı olsun, istər Arayik Arutyunyanın səfəri ilə bağlı. Cavabsız suallar var. Elə həmin o müraciəti imzalamış şəxslərdən biri. Mətbuat Şurasının sədri Əflatun Amaşov bugün real intervyudadır və Əflatun mənimlə bu istiqamətdə danışa bilərik. Əflatun mənim hər vaxtınız xeyir, xoş gəldiniz. Hər vaxtınız xeyir. Əflatun mənim, İskəndər M raketi ilə bağlı məsələ hələ çözülməmiş Arayik Arutyunyanın da Moskva səfəri təbii ki, bizim üçün bilmirəm nə dərəcədə gözlənilməzdir demək mümkündür. O bir dəfə də olmuşdu, əvvəldə müharibənin gedişində. Olmuşdu bir dəfə. Amma məhz indiki vəziyyətdə sanki bu Arutyunyanın özünü həddən artıq çox rahat, sakit hiss eləməsi, ikinci bir tərəfdən Rusiyanın onu qonaq kimi, bəlkə də qeyri-rəsmi deyildi, bəlkə yox, hər halda qeyri-rəsmidir, qonaq kimi qəbul eləməsi. Sanki məndə belə təəssürat yaranır ki, Arayiki Rusiyada belə normal bir figur kimi sanki qəbul edirlər. Ola bilər elə? Ola bilər, əlbəttə. Hətta Rusiyada ermənilərin təşkilatı var. Ermənilər Birliyi Ara Abramyan. O öz çıxışında bildirmişdi ki, Arayik Arutyunyan şəxsi işinə görə Rusiya gəlibdi. Bu səfər şəxsi səfər də ola bilər. Belə də qiymətləndirmək olar. Ancaq elə bir insanın arxayın Rusiya səfər etməsi bu çox düşündürücüdür. Çünki hazırda Dağlıq Qarabağda baş verən proseslər, Ermənistanın özündə o çalxalanma, seçkilərə hazırlıq, tərəflərin bir-birlə mübarizə aparması. Bundan əvvəl köçərən getmişdi Rusiya. Düzdür, o da deyirdi şəxsi səfərə gedib, ancaq müvafiq səlahiyyətli insanlarla görüşmüşdü. İndi görək bu görüşün nəticəsində Arayikin kimlərlə görüşməsi meydana çıxacaq. Və məsələnin mahiyyəti onun səfər etməsində deyil bəlkə də. Çünki düzdür, mənşəcə Azərbaycan vətəndaşıdır, Azərbaycan ərazisində doğulub. Ola bilsin o, Ermənistan pasportu ilə gedibdir. Ancaq biz bir məqamın üstündə dayanmalıyıq ki, Azərbaycan tərəfi, Azərbaycan baş prokurorluğu Arayik Arutyunyanı cinayətkar adlandırır. Və cinayət məcəlləsinin ona qədər maddəsi üzrə ittiham olunur. Hətta cinayətkar müharibənin planlaşdırılması, başlanması, insanların qırılması ilə bağlı əmrin verilməsi, terrorçuluqda və bundan başqa silahlı qüvvələrin, qrupların yaratılması, ona başçılıq etməsi, mülkü əşyaların məhv olunması və eyni zamanda onun özünün də o gənciyə atılan o raketlərin məhz onun özünün əmri ilə bu icra olunması o artıq cinayəti qəbul edir. Bildirir ki, məhz o cinayətin başında o dayanır, əmri o verir. Belə bir məqamda necə ola bilər ki, Azərbaycan tərəfindən cinayətkar hesab olunan bir insan çox arxayın siz vuruladığınız kimi Yerevanda təyyarəyə oturur, gedir Moskvaya. Moskvada da onun dostları Ara Abramyan qarşılayır, başqaları qarşılayır və onun bu səfəri təşkil olunur. Nəyə görə bu təşkil olunur? Və eyni zamanda bir məqama da biz vurğulayaq ki, Azərbaycanla Rusiya yaxın dövlətlərdir, strateji əməkdaşlığa malik olan dövlətlərdir və Azərbaycan dövləti ilə Rusiya dövləti arasında, Azərbaycanın ayrı-ayrı qurumları ilə Rusiya qurumları arasında, ədliyyə nazirlikləri arasında çox ciddi
razılaşmalar elde olmaqdır. Hətta o razılaşmalardan biri de, eğer her hansı bir ölkə kimisə cinayetkar hesab edirsə, onun həmin ölkəyə qaytarılması. Belə bir məqamda bizim bu məsələlərimiz yalnız Azərbaycan, Ermənistan məsələsilə bağlanmalı deyil. Eyni zamanda Azərbaycan-Rusiya məsələlərində nələr baş verir? Rusiya Azərbaycanın qələbəsindən nə dərəcədə razıdır? Və Rusiyanın məqsədi nədir? Və son zamanlar bir neçə dəfə təmas xəttində Azərbaycan-Ermənistan sərhədində müəyyən anlaşmazlıq oldu. Rusiya sülhməramlılarının burada maraqları var idi mi? Və eyni zamanda qələbənin 76 illi münasibəti ilə belə bir paradın keçirilməsi də Xankəndində nəzərdə tutur ki, artıq 400 Rus sülhməramlısı artıq məşqlər aparır. Bu, olacaqmı bu belə bir parad? Nəyə görə olunur Azərbaycan ərazisində? Bax, bunların hamısı mən elə bilirəm ki, düşünməyi bizə vadar edir. Və mən bir məsələni də vurğulamaq istəyirəm yeri gəlmişkən. Biz çox böyük qələbə əldə etmişik. Hətta heç kimin təsəvvür etmədiyi 44 günlük bir müharibədə torpaqlarımızı işğaldan azad etmişik. Dağlıq Qarabağ məsələsini biz həll etmişik. Belə bir məqamda mən elə bilirəm ki, xalqla, ölkə rəhbərliyinin, ordunun birliyi çox vacibdir. Biz bu problemləri həll edəyik, mütləq biz ölkə daxilindəki sabitliyə diqqət ayırmalıyıq və bir xalq kimi Ali Baş Komandanın ətrafında birləşməliyik. Ordu, xalq, Ali Baş Komandan. Bu üçünün birliyini biz qorusaq, mən əminəm ki, hətta Minsk qrupunun ayrı-ayrı həmsədirləri də, onların ölkələri də müəyyən formatlı bəyanatlarla çıxış edirlər. Heç Azərbaycanı heç bir qüvvə bir yoldan sarsıda bilməz. Bizim birincisi öz daxili sabitliyimizi, daxili birliyimizi qorumaqdır. Ondan sonra da biz hissə-hissə hələlik işğaldan azad olunmamış ərazilərimizi də hissə-hissə azad etməliyik. Mən bunu əminəm. Əgər biz səbirli olsaq, təmkinlə davransaq, qarşımıza qoyduğumuz o məqsədə nail olsaq, Zəngəzur koridoru və digər məsələlər və digər ötəliklər, biz öz ötəliklərimizi yerinə yetirə-yetirə, qarşı tərəfdən də ötəlikləri yerinə yetirməsini tələb etməliyik. Danışdınız indi bir məqama diqqətimi cəlb elədi. Məhz ölkə daxili sabitlik. Onda məndə belə bir təəssürat yanılır ki, hətta Arayik Arutyunyan əhsinə qalsa, bəlkə də, yəni bu bir fərziyyələrdən biridir. Rusiya üçün hansısa bir ciddi, vacib figur deyil. Sadəcə olaraq, həmin o Arayikin Rusiyaya gəlməsi, burada həm də xüsus xidmət orqanları əməliyyatı ola bilər, Rusiyaya gəlməsi ona hesablanıb ki, Azərbaycanın daxilində stabillik pozulsun, kimlərsə narazı olsun, kimlərsə bundan bizim hakimiyyətimizə, dövlətimizə, dövlətçiliyimizə qarşı istifadə eləsin və bu, eyni zamanda digər qüvvələrə ölkənin stabilliyini pozmaqla paralel Qarabağ istiqamətində bizim atacağımız addımların sanki yubadılması və yaxud da qarşısı alınması kimi də həyatı keçirilsin. Tamamilə doğrudur. Elə Rusiya, Ermənistanın özündə baş verən proseslər də mən elə bilərəm ki, ona hesablanıb. Daxili gərginlik, hətta hansı dövlət adamı ki, hansı məmur ki, az da olsa Türkiyə ilə Azərbaycanla münasibətlərin yaxşılaşmasını dilinə gətirir, onun ciddi olaraq ittiham edilməsi və istər-istəməz revanşçı qüvvələrin Azərbaycanla Ermənistan arasında münasibətlərin nəinki yaxşılaşmasına, nəinki böyük sülh müqaviləsinin bağlanmasına, əksinə olaraq daha da bu vəziyyəti gərginləşdirmək, hətta onların Təhlükəsizlik Şurasının rəhbərinin çıxışı var idi bu yaxınlarda, RBK-ya da televiziyada müsahibə vermişdi və onlar real vəziyyətlə barışmayaraq, hətta Dağlıq Qarabağ müxtar vilayəti çərçivəsində özünün torpaqlarını, onların fikirlərini mən bildirirəm, torpaqlarını güvəki Azərbaycan işğalından azad etmək, güvəki artıq Dağlıq Qarabağ müxtar vilayəti beynəlxalq sənədlərdə öz əksini tapıb. Məhz bu çərçivədə özlərinin respublikalarının müstəqilliyini təmin etmək və buna nail olmaq. Belə düşünən insanlar da var. Mən elə bilirəm ki, Ermənistanda az sayda
reallığı kabul eden insanlar da var ki, eğer bu koridorlar açılarsa, bu koridorlardan yalnız Azerbaycan istifadə etmeyeceğini Osmanlı əlaqələri birbaşa yaradıb. Bu koridordan Rusya'nın özü, İran, Türkiye, eyni zamanda Asya, Avropa ülkeleri böyle bir koridordur. Ve eyni zamanda Ermənistanın özü de ağıllı olarsa bundan istifadə edəcək. En azı o gediş haqqıyla hesaplanırlar ki, ermənilərin özləri de hesaplayır. Eğer bu gediş haqqıyla elde edən gelirler düzgün büdcəyə çatdırırlarsa kifayət qədər məbləğdir. Bu qüvvələr de var. Ancaq mənə elə gəlir ki, Ermənistanda olan qüvvələr, köhnə qüvvələr əksəriyyəti, yeni qüvvələrin bir hissəsi və Rusiyada olan qüvvələr, Rusiyada olan erməni iş adamları, diasporası istər istəməz Azərbaycanla Ermənistanın arasındakı bu münasibətləri daha da gərginləşdirmək, Azərbaycanın 44 günlük müharibədə qələbəsiylə barışmamaq, müəyyən güzəştlər elde etmək. Və siz burada vurguladığınız kimi vəziyyəti gərginləşdirərək, məsələnin həlli olunmasını uzadaraq Azərbaycan cəmiyyətində müəyyən narahatçılıq yaratmaq. Bu narahatçılıq da yavaş-yavaş kəskinləşə bilər, cəmiyyətdə müəyyən fikir ayrılığı yarada bilər. Məhz məqsəd bundan ibarətdir. Mən yenə vurğulayıram ki, bizim bütün qələbələrimizin əsas bünövrəsi, əsas şərti cəmiyyətin stabilliyi və cəmiyyətin vahidliyidir. Biz hamımız dəmir yumruq ətrafında birləşməliyik. Əgər bir balaca bu sahədə səhv edə bilsək, mən bilirəm ki, bu problemlərin həlli uzana bilər. Biz əldə etdiyimiz bu nailiyyətləri haradasa itirməsək də onlara tam nail olmaq üçün müəyyən vaxt itirə bilərik. Çünki siz görürsünüz, Azərbaycan rəhbərliyi işğaldan azad olunmuş ərazilərdə bərpa işləri necə sürətlə aparır? Bütün hər yerdə, bütün istiqamətlərdə. Aeroportun tikilməsi, havalanının tikilməsi, yolların çəkilməsi, hətta Zəngilanın axır sonuna qədər, sərhədə qədər yolların planlaşdırılması, çəkilməsi və insanların böyük köçün başlanması. Belə bir məqamda qorxuya düşən qarşı tərəf məhz buna da mani olmaq istəyir ki, hələ problemlər həll olunmuyor. Hətta Ermənistan mətbuatını, yəqin siz deyirsiniz mütəmadə olaraq, və orada kifayət qədər qorxulu məqamlara toxunulur ki, çox ağıllı ermənilər də var ki, erməni xalqının müəyyən nələrəsə nail olması üçün son gücünün olmaması və xəyal kimi yaradırlar özlərində və ancaq reallıqda isə buna nail ola bilmirlər. Yazırlar, 18-ci ildə də müstəqilliyi itirdilər. Elə indi də o müstəqilliyi itirmək ərəfəsindədirlər. Ermənistan özünün müstəqilliyi. Və əgər əməl adımı atmasalar, Ermənistan kimi bir ölkənin mövcud dövləti mövcud olmasından özlərini narahatdırlar. Çünki onlar istər-istəməz reallıqla barışmalıdırlar. Barışmırlar. Yəqin ki, müəyyən müddətdən sonra bəlkə barışacaqlar. Ancaq indiki şəraitdə vaxt baş verən olaylar onu göstərir ki, bunların hələ bu reallıqla barışmasına müəyyən vaxt lazımdır. Hətta onların bəziləri, hətta Rusiya tərəfindən də onlar yəqin ki, yardım alırlar silahlı qüvvələrin yenidən bərpası. Ermənistan kimi faşist ölkənin silahlı qüvvələrin yenidən bərpası nə verəcək? Yeni müharibələr verəcək. Azərbaycan tərəfi bir mənalı qaydada Türkiyə ilə birləşib Ermənistan silahlı qüvvələrinin yenidən bərpasını mütləq qarşısını almalıdır. Çünki bu faşist dövlətdir. Mahiyyəti faşist dövlətdir. Əgər onlar Qarabağ məsələsinin problemi həll etsəydilər, Gürcüstanın üzərinə yeriyicidilər. Sonra İranda ermənilər var o tərəfə. Sonra yönlərini yönəldiyicidilər Türkiyə tərəf. Ona görə belə bir faşist dövlətin ordusunun olmaması region üçün çox vacibdir. Düzdür, bu istiqamətdə bəli, tam razıyam. Amma mənə həm də nə maraqlı gəlir, məhz Qarabağda Rusiya sülh məramlılarının sanki özlərini sülh məramlı kimi yox, yəni 50-50. Qorban sahibi kimi aparmaları, düz deyirsiniz.
Böyle bu mənə çox maraqlıdır. Arayik Arutyunyan şərait. Bəlli məsələdə bu adam təyyarə ilə Azərbaycan arasından çıxa bilməz. Bu 100%-dir. Yeganə yol qalır yalnızlaşa dəhlizini keçmək şərti ilə Ermənistan İrəvana və oradan Moskva. Və bu şəxsə imkan və şərait yaratmaq üçün tərk eləsin Azərbaycan ərazisini. Ondan başqa bütün sanki həmin o ərazidə baş verən hər bir məqamı Rusiyanın sülh məramları özlərinə götürməklə, orada özlərini çox rahat, sakit hiss eləməkləri də bu hardasa qıcıq doğurmaya bilməz. Təşəkkür edirəm mən sizə. Kifayət qədər ciddi məqamdır. Mən ona görə bayaq vurğuladım. Rusiya imperiyadır. İmperiyaların mahiyyəti nədən ibarətdir? Vaxtı ilə zəbt etdiyi torpaqları yenə saxlamaq. Silahlı qüvvələr saxlaya bilməyəndə iqtisadi baxımdan saxlamaq. Təsir gücünə malik olmaq. Bu mahiyyət dəyişmir. İmperiyalarda mahiyyət dəyişmir. Və qarşıdak oyunçu əgər bunu anlayırsa, əgər özünü müdafiə edirsə, imperiya qüvvələri də nisbətən ehtiyatla davranır. Artıq sülh məramlar Dağlıq Qarabağdadır. Laçın koridoruna onlar cavab verdilər. Biz bilmirik ki, Laçın koridoru ilə kimlər gəlir, kimlər gedir. Və Arayik Arutyunyan əvvəlcə müharibənin son günlərində yox idi. Hətta görüşlər də keçirmirdi. İndi baxırsınız ki, sülh məramlarla görüşürlər. Baxırsınız ki, ayrı-ayrı Ermənistanın səlahiyyətli nümayəndələri Dağlıq Qarabağa gəlir, Laçın koridoruna gəlir. Pasport rejimi yox, bir şey yox, gəlir. Arayik Arutyunyan hətta bir neçə dəfə qurumun qondarma bayrağı deyilən bir parçanı həmişə arxa fonda göstərirdi. Bir neçə dəfə göstərmədi. Baxırsa artıq bu görüşlər çoxalır. Deməli, buna dil verən var. Həmi Ermənistanın özü, eyni zamanda sülh məramlılar. Və belə bir şəraitdə mən yenə deyirəm, bu bəzi prosesləri biz bilmirik. Mahiyyətini nədən ibarətdir. Ancaq kifayət qədər bu proseslərdə ehtiyatlı olmalıyıq. Və bu qələbəmizi qorumaq üçün biz atdığımız adımları kifayət qədər düşünməliyik. Əgər biz belə etməsəydik, mən əminəm ki, cənab prezident düşünüb bu adımları atmasaydı, biz bu qələbəyi əldə edə bilməyəcəkdik. Ancaq bu məsələnin bir mahiyyətini siz vurğuladınız. Arayikin Arutyunyanın məhz Laçın koridoru ilə getməsi. Bu bizdə bir problem, bir qorxu yaradır ki, bu koridorun sahibliyi kimdədir? Niyə bizdə olmasın? Bu bir. İkincisi, Arayik, indiki Ermənistan başnazirinə yaxın münasibəti var. Onun adamdır. Çox kiman şərait yaratdılar, getdi. Və belə bir məqamda Rusiyanın onu qəbul etməsi. Təkrar edirəm, mən bunu yenə təkrar edirəm. O cinayətkardır, qatlı cinayətkardır. Özü də boynuna alıb ki, Gəncə atılan raketləri onun əmri ilə atılsın. Bəli, birbaşa əli onun qandadır. Necə ola bilər ki, Rusiya tərəfi onu qəbul edir, onun görüşlərini təşkil edəcək, onu yenidən yola salacaq və nələr vəd edəcək, bu bilinmir. Biz bir mənalı qaydada bu məsələləri Rusiya tərəfi ilə də müzakirə etməliyik. Bəlkə biz, üzr istəyirəm, Rusiya səfirini dəvət etməliyik Xarici İşlər Nazirliyinə, onunla danışmalıyıq, ondan tələb etməliyik, bizə izahat versinlər. Necə ki, hələlik İskəndərlə bağlı biz tam olaraq cavab almamışıq. Sonda bir cümlə də demək istəyirəm. İndi bilinmir ki, İskəndər necə ola bilər ki, ermənilərin əlinə keçib, hardan atılıb. Və eyni zamanda İskəndər M Rusiya silahlı qüvvələrinə aid olan silah və bu silahı atmaq üçün ən azı Rusiyanın cənub dairəsinin rəhbərliyi bilməlidir və o göstəriş verməlidir. O göstəriş vermək üçün ölkə rəhbərliyindən, Rusiya rəhbərliyindən icazə almalıdır. Bu məsələlərin hamısı o qədər açıq, o qədər niyyətdir ki, və istənilən analitik vəziyyətin nə yerdə olduğunu kifayət qədər aydın bilir. Ona görə biz bütün bu təxribatlardan özümüzü bir mənalı qaydada qorumalıyıq. Ali Baş Komandamızın ətrafında birləşib ölkəmizdə stabilliyi,
həmişə qoruyub istədiyimizə nail olmalıyıq və biz buna nail olacaq. İnşallah. Minnətdarım Əflatunə. Çox sağ olun. Uğurlar. Mətbuat Şurası sədri Əflatun Amaşov bugün Realın TV-də qonaq idi və məhz İctimaiyyətin adından Rusiya səfirliyinə edilən müraciətdə Əflatun müəllimin də imzası var. Və bəli, Əflatun müəllim düz irəsinə qalsa biz dəmir yumruğun ətrafında birləşməliyik. Özümüz dəmir yumruğu və yadınıza bir məqamı salın, uşaqda bir qayda olaraq əlimizi belə tutardıq ki, aça bilərsən yumruğumu. Başqasına müraciət edirdik. Hal-hazırda bizim barmaqlarımızı bir-birindən ayırmaq istəyirlər. Biz özümüz hər bir bu barmağın bir hissəsi və çalışın ki, bizi bir-birimizdən ayırmasınlar. Tələsməyə dəyməz. Bir məqamı da yadan çıxarmağa dəyməz ki, bir qəşəng cümlə var idi. Ali Baş Komandanın cümləsi. Nəyi, nə vaxt, necə etmək lazım olduğunu mən çox yaxşı bilirəm. Bəli. Salamat qalın. Əsas oldu.